Ağdam rayon prokurorluğu əlimdə faktlar olurlar. Bu rüşvətin üstünü bastırır. Ağdam rayonu 4 yol qəsəbəsi sakini İbayev Səxavət, rayon məşğulluğu idarəsinin rəisi və onun muavininin ondan rüşvət aldığını iddia edərək müxtəlif dövlət orqanlarına şikayətlər ünvanlayıb. Şikayətinin araşdırılması əvəzinə Ağdam rayonu icra başçısı tərəfindən təhdid və təzyiqlərə məruz qalan şikayətçi ölkə başçısına müraciət edib. Mən Ağdam rayonu 4 yol qəsəbə sakini İbayev Səxavət Elnar oldum. Ağdam rayon məşğulluq idarəsinin müdürü və mavini məndən rüşvət aldığı üçün cənab prezident sizə baş prokurorluğa, əmək nazirinə müraciət edib ki, baş prokurorluq da Ağdam rayon prokurorluğuna göstəriş verir ki, bu iş düzgün araşdırılsın. Ağdam rayon prokurorluğu əlimdə faktlar olurlar, bu rüşvətin üstünü bastırır. Əlimdə bütün faktlar var, rüşvətin faktı var. Ağdam rayonunun prokurorluğuna da göstəriş verən Ağdam İcra Hakimiyyətinin başçısı Vaqif Həsənovdur. Çünki Vaqif Həsənov bu işə görə dəfələrlə mənə hədə qorxu gəlib, məni hədələtdirib, məni təhdid etdirib. Cənab prezident, sizə müraciət edirəm, xahiş edirəm, məni bu tezliklə qəbul edəsiniz. Gələm əlimdə Ağdamda məmurların özbaşınalığın, rüşvət haqlarını sizə təqdim edeyim. Görün Ağdamda nə özbaşınalıqlar gedir. Xahiş edirəm, mənim bu tezliklə qəbul edəsiniz. Əmək Nazirliyində rüşvəti təqdim elədiyim üçün bunları işdən azad ediblər. İndi İcra Hakimiyyətinin başçısı qoymur ki, Ağdam rayon prokurorluğu rüşvətin üstünü aça. Hamısını bağlatdırır. Məhkəmədir, prokurordur, hamısı tabidir Ağdam rayon İcra Hakimiyyətinin başçısı Vaqif Həsənova. Da mən canımdan bezmişəm. Mənim bir dənə yolum qalır ki, gələn prezident aparatının qabağında özümü benzin töküb yandırıb öldürəm. Daha mənim başqa yolum qalmayıb. Çünki canımızdan bezdirib bizi. Bu adam gündə-gündə hədə qorxu gəlir camalda. Xeyirdir mi? Vətəndaşam, mən.